Bu gecə bizə deyiblər oyaq qalın, gecəni səhərə qədər yatmayın. Bu gecə yatmaq ədəbsizliydi, bu gecə yatmaq hörmətsizliydi. Həm də bu gecənin fəzilətini başa düşən adamın gözünə yuxu getməz yatsın, yata bilməz, istəsə də yata bilməz. Bu gecənin fəzilətini başa düşən adam. Bu gecə müqəddərat təyin olunur. Bu gecə bizim gələn ilə qədər başımıza gələn hadisələr təyin olunur. Düzdür, İslam dinində alın yazısı yoxdur. Bu mənada ki, mənim taleyim özümdən aslı olmasın. Amma Allah bugün bizim vəziyyətimizə baxır, bizim keçmişimizə baxır, gələcəyimizi təyin edir. Özümüz öz gələcəyimizi qururuq biz bu gecə.